Göygöldə şəhid ailələri ilə görüş keçirilib. Millət vəkili Elşad Mirbəşiroğlu rayon icra hakimiyyətinin nümayəndələrinin iştirak etdiyi tədbirdə 44 günlük vətən müharibəsində qazanılan qələbədən danışılıb. Dövlət, ordu və xalq birliyi nəticəsində 30 illik işğalda olan torpaqlarımızın azad edildiyi, ərazi bütövlüyümüzün bərpa olunduğu vurğulanıb. Qazanılan qələbənin gələcək nəsillərə çatdırılmasının vacibliyinə toxunulub. Tədbirdə Göygöldən olan şəhidlərin şəkilləri əks olunan suvenirlər onların ailələrinə təqdim edilib. Oğlum şəhid olub, ancaq ki, xalqımıza, dövlətimizə minnətdarıq ki, xalqımız, dövlətimiz şəhidləri unutmur. Bu şəhidlərdə torpaqlarımızı alıblar, Allah onlara rəhmət eləsin, qazilərə cansağlığı versin. Torpaqlarımızın bütövlüyü qorundu, Allah bu qələbəmizi daim eləsin. Dün şəhid ailələrlə görüşlər keçirilib, bütün tədbirlərdə iştirak olunub. Şəhid ailələrinə başsağlığı verirəm. Qazilərimizə də Allahdan can sağlığı diləyirəm.